TRSR izleyicilerimiz, tamaşaçılarımız, TRSR'in 3. saatindeyiz. Ve öten gün esas gündem mövzularından biri de hemen bu bazı musiqiler var, bazı mahnılar var ki, biz onların sosyal şebekede milyonlarla baxış topladığını, dinlenme sayının olduğunu görürük. Ama bu mahnıların bazıları musiqiləri uğursuz olur, bazılarının sözleri ümumiyyətlə mənası olmur. Bunların ağlı olarak da elə öten gün çok maraqlı bir ve esaslı bir monitoring aparılır. Bundan bağlı kitabımız da var. Ama ondan da vacib olarak qonaqlarımız var. Ve qonaqlarımızı təqdim etmək istəyirəm. Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzinin direktoru Profesör Sevinç Əliyeva ve Yazıçılar Birliyinin katibi, şair, tərcüməçi Səlim Babulluoğludur. Hoş gelmişsiniz. Öncelikle her birinizi salamlayırıq. Hoş gelmişsiniz. Gününüz aydın olsun. Ve Sevinç Hanım, böyle bir mesele var. Bugün elə biraz önce de biz qeyd elədik ki, öten günün esas gündem mövzularından biri Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzinin həmin bu apardığı monitoring idi. Mahnılarımızla bağlı. Bugünkü gündem mahnılarımızla bağlı. Orada bir çox ifaçının, gündəmdə olan ifaçının, dediğimiz kimi xalq artistindən əməkdar artistinə qədər olan bəzi hətta ifaçıların da orada mahnıları var. Bu monitoringdə nə qədər ümumiyyətlə mahnı siz götürmüşsünüz, nəzarət edirsiniz, orada hansıları keçdi, hansıları keçə bilmədi. Bu haqda öncə danışaq, daha sonra davam edəcəyik. Çox təşəkkür edirəm, aktual bir mövzuya toxunursunuz. Çünki mədəniyyətimizdə Azərbaycan dilinin saflığının qorunması və düzgün tətbiqi olduqca aktual və əhəmiyyətlidir. Qeyd etdiyiniz kimi, dünən biz mahnılarımız Monitoring Aynasında adlı tədbir keçirdik. Tədbirdə də məqsəd monitoringə cəlb olmuş 350-dən artıq mahnıda aşkarlanan dil faktlarının... Bəli, dil faktları orada var idi və o dil faktlarından bağlı da maraqlı məqamlar var idi. Bəli, bəli. Burada əsas məsələ ondan ibarətdir ki, 2000-dən artıq dil faktı, belə deyək, ədəbi dildə olan norma pozuntusunu biz aşkarlamışıq və burada bizi təcrübləndirən ən əsas məsələlərdən biri budur ki, mahnılarımızda arfaipik normanın pozulması bir yana. Əsas məsələ o milli mənəvi dəyərlərin necə təbliğ olunması məsələsidir ki, biz daha çox diqqətimizi buna yönəltmişik. Çünki bugün mahnılarımız gənclərimizi nəyə cəlb edir, nəyə səsləyir və gənclərimiz həmin mahnılardan necə faydalanır. Bax, bu əsas məsələdir. Çünki bu mahnılarla daha çox gənclərimiz qidalanır. Və biz orada da görüntüləri verəndə müşahidə, yəqin ki, müzakirəyə gələnlər də müşahidə etdilər ki, bizim tələbələrimiz, yüzlərlə tələbələrimiz həmin mahnıların ritmləri altında, musiqi sədası altında rəqs edirlər. Özdə ürəkdən rəqs edirlər. Və bu sosial şəbəkədə, İnstagramda, TikTokda və digər platformalarda çox paylaşılır. Bəli. Burada neçə mahnıydı? 350-yə qədər mahnıydı. Və bəziləri hətta, deyəsən, heç o siyahıya olmadı o qədər. Bəli, biz hətta bu kitaba düşməyən, hesabatımıza düşməyən elə mahnılar var ki, yəqin ki, siz onlarla tanırsınız. Mən demirəm ki, siz onları dinləyirsiniz, amma onlar ən azından bir-birimizə göstəririk və onlar nəticə çıxarmaq üçündür ki, bugün bəlkə də o mahnıların mövcudluğu bizim retro musiqisinə qayıdışımızı zərur edir. Taksidə restoranda eşidirik istər. Bəli, eşidirik. Biz o mahnılarla ünsiyyətdə istər-istəməz eşidirik. Və dünən bizim orada çox böyük sənətkarlar təmsil olunurdu. Orada bizim ziyalılarımız vardı. Millət vəkilləri təmsil olunurdu. Hətta bəzi ifaçılar etiraz etdilər ki, bunları niyə gündəmə gətirirsiniz? Amma onlar gündəmə gəlmirlər. Onlar milyonlarla baxışı olan ifaçılardır və biz onları gündəmdən necə çıxarmalıyıq? Biz onları internet resurslarına zəbt etməyə imkan verməməliyik və onları uzaqlaşdırmalıyıq. Amma bu necə olmalıdır? Bax, bu ortaq məhərəcə. Elə düz yerinə düşər. Biz Səlim müəllimlə mövzunu davam etdirəcəyik bu haqda. Amma indi elə həmin bu sözü gedən ifalardan birinin bir hissə ilə, kiçik bir hissəsi ilə tanış olacaq. Gəlin eşidək onu, görək bunun sözləri nədir, musiqisi nədir. Yazacam şuarlar, qoyub yadigarlar, həyatımla bezərək kəsəcəm damarlar. Son rəsmi görəcəksən, peşmanam deyəcəksən, məzarın önünə gəlib mənə dil sökəcəksən. Biz bir yer dinləyəndən sonra ümumiyyətlə damarlarımı kəsəcəm, belə eləyəcəm. Səlim müəllim, buyurun. Ümumiyyətlə, təkcə musiqidə yox, bütün sənət növlərində bu prosesin qabağını almağın ilkin mərhələsi təhsillə bağlıdır. Musiqini yazanlar peşəkar musiqi sənətinə malik olmalıdırlar. Olmaya bilərlər, istisnalar var. Yaxşı olar ki,
şairliyle məşğul olanların filoloji savadı olsun. Ve bir de ali təhsil peşekar savadla yanaşı. Ümumi dünya görüşünü formalaşdırır ki, bütün bunlardan məhrum olan adamlar hansısa şəxsi impulsların altında bax, bizim eşitdiyimiz ve eşitmədiyimiz kifayet kadar musiqiləri ve eserleri yazırlar. Mənə elə gəlir ki, problemin kökü oradadır. Ümumiyyətlə isə inzibati amirlik metoduyla çox təəssüf ki, veya hansısa belə deyək, lokal prosedurlarla bu prosesin qabağını alma olmur. Özü bu global prosesdir. Yəni təkcə bizdə getmir. Yeni proses məsələn bizim izlədiyimiz qədər postsovet məkanı ölkələrində də gedir. Çoxlu zərərli meyllər, musiqi, poeziya, hətta rəngkarlıq vasitəsilə atılır belə deyək cəmiyyətə. Təbii ki, bu da cəmiyyətdə çoxlu negatif əks reaksiyalar doğurur. Özü bunlar birisi necə proseslərdir? Bunlar saati qurulmuş minaya oxşumuş. Bugün bir cür təsir edir, 15 ildən sonra o musiqinin altında yetişmiş adamlar daha başqa zərərli işlərlə məşğul olurlar və bu da zəncirvari reaksiya təsiratı yaradır. Bir nüansı da deyim, özür istəyirəm. Bunun ikinci mərhələsi beynəlxalq standartlarla bağlıdır. Deməli, kitablarla bağlı ISBN var. Musiqi əsərləri və audiovizual produksiyalarla bağlı 3 beynəlxalq standart var. Yaxşı olar ki, İndi mən bilmirəm, kitabla bağlı məlumatım var ki, bu və ya digər dərəcədə ISBN xidmət eləyir bu prosesə. Amma audiovizual əsərlərlə, musiqi əsərlərlə bağlı bilmirəm nə yerdədir. Amma yaxşı olar ki, deməli, International Standard Music Number, sonra Recording Code və digər standartlar bizim Mədəniyyət Nazirliyimi deyək və yaxud ola bizim ki, Elmlər Akademiyasımı deyək. Və yaxud bilmirəm, hansısa şəkildə Bəstəkarlar ittifaqı ola bilər və ora dil mütəxəssisləri, musiqi mütəxəssisləri cəlb olunmaqla o əsərlər internet resurslarına çıxmamışdan əvvəl beynəlxalq kodu alsın, yəni hansısa prosesi keçsin, ondan sonra internetə, hansısa platformalara yüklənsin. Mənə gəlir ki, ikinci mərhələdə budur. Sevinç xanım, belə bir sualım var ki, biz musiqlərimizdə bu mahnılarda hind, ərəb ritimlərini də görürük. Yəni, bizim 6-8-ə uyğunlaşmır və həmçinin də bizim dil normalarımıza da uyğunlaşmır. Tamamilə razıyam. Belə çıxır ki, biz öz mahnılarımızda digər xalqların ritimlərini təbliğ etmiş oluruq. Halbuki, Azərbaycan xalqının, bilirsiniz ki, bizim ümumiyyətlə musiqi janrımız, mahnı janrımız olduqca zəngindir və bu janrın olduqca əhəmiyyətli, mən deyərdim ki, həm də öz milliliyi özündə ehtiva edən nümunələri var. Tamamilə əleyhinəyəm ki, bizim mahnılarımızda və bugün ən çox dinlənilən mahnılarımızda digər xalqların ritimləri biz orada vermişik və bu ritimlər də haradasa ola bilər ki, kiməsə, hansısa, məsələn, şənlik üçün, toy üçün nəzərdə tutula bilər. Qarışdırılır televiziya məkanlarında, radio məkanlarında nümayiş olunan mahnılarla şənliklərdəki, toylardakı mahnılar qarışdırılır və çox təəssüf edirəm ki, bir sıra televiziyalara gələn ifaçılar da özləri ilə həm o şənliklərdə ifa etdikləri mahnıları gətirib, orada nümayiş etdirirlər. Bax, problem burada yaranır. Çox vacib bir məqamı vurguladınız, elə yerinə düşərdir. Bizim bir hissə musiqimiz var, hansı ki o musiqidə orada müxtəlif ingilis sözləri işlədilib və Azərbaycan sözlərindən ortada qarşılıq orada bir yaranıb, elə o hissəni də bir dinləyək, daha sonra elə bu bərlədə daha şaxsı dinləyək. On mervari, I'm a rich baby, you know. Ben günlerim geradi, gecelerim kino. Bu ifa da gənclər tərəfindən çox bəyənildi. Gənclər tərəfindən sosial şəbəkədə də çox paylaşıldı. Amma məsələ burasındadır ki, burada Azərbaycan sözlərindən çox, elə demək olar, xarici sözlər, ingilis sözləri də var. Mən sizə bir şey deyəm. Deməli, akmeistik xiffət deyilən bir anlayış var. Dünya mədəniyyətinə xiffət. Bu, dünya poeziyasında var, dünya musiqisində var, musiqilərin sintezləri var, biling və polilingvistik poeziya nümunələri var və bunun yaxşı nümunələri, məsələn, bizim
böyük şairimiz var, Vaqif Səmədoğlu. Onun bəzi şiirlər var ki, onun poeziyasında müxtəlif belə deyək, əcnəbi sözlərlə bizim dildəki sözlər qafiyyə tutulub. Belə eksperimentlər var, ədəbiyyatda hər halda var. Amma bu nümunə, əlbəttə ki, bu nümunə peşəkar səviyyədə icra olunmuş nümunə deyil. Bu sadəcə olaraq belə deyək də, həvəs və qeyri-peşəkarlıqdan doğan bir şeydir. Ona görə burada məsələ hansı əcnəbi sözün dilimizə, musiqi vasitəsindən gəlməyə deyil, hansı əcnəbi sözün, necə gəlməkdir. Biz onsuz da dilimizə neologizmlər var da. Məsələn, biz indi bugün xeyli dərəcədə sözlər saya bilərik ki, düzdür? Bəli. Mobil telefon, telefon da mobil də bizim söz deyil, düzdür? Bəli. Dilimizdə hər gün texnologiyanın yeniləşməyə ilə bağlı dilimizə sözlər deyil. Məsələ sözlərdə deyil, məsələ hansı sözlərdədir? Biz gətirdiyimiz sözləri anlayırıqmı? Bugün deyirik ki, stop, stop bəyən bizim sözdür. Yox. Amma o sözlər nə vaxt, harada gəlir? Məsələ, bəlkə söz, əslində sözlər mənaların köynəyidir. Məsələ sözlərdə deyil, məsələ mahiyyətdədir. Tam mən ehtimal eləyirəm, düzdür, mən indi həm yaşım, həm də belə deyək də, vaxtım imkan vermir ki, bu musiqiləri izləyim. Amma mən də sizi kimi toyda, şənlikdə, maşında, orada burada izləyirəm və bunlar adamın əsəblərinə təsir edir. Və mən əminəm ki, onu ifa eləyən ifaçılar, o sözləri yazan deməyək, o sözləri quraşdıran adamlar özləri də anlamırlar ki, nə edirlər. Görünür bu adamlara vaxtaşır hansısa kurslarmı, hansısa aydınlatma dərslərimi, hansısa master klaslarmı, ustad dərslərimi keçməyə lazım ki, axı sən bunu niyə eləyirsən, bunun yerini elə tutalım, bu olmasaydı, Azərbaycanca bu kəlmə olsaydı, pismi olardı. Yəni, məsələ yenə deyib, sənətdə vacib olan başlıca amil necə eləməkdir? O necə eləməyə də təəssüf ki, bilmirəm. Səlim bəy, bu bayağı mahnılar, hansı ki, əksəriyyət mahnılar var ki, trendlərə düşür. Bunların biz qarşısını necə ala bilərik? İnsanlar fakat dinləyir və çox üzücüdür. Bunun qarşısını dedim də, birinci təhsilin səviyyəsi yüksəlməlidir, peşəkar təhsilin səviyyəsi yüksəlməlidir, musiqi, poeziya, filoloji təhsil. Eyni zamanda görünür ki, efirlərə, məsələn, indi biz ana televiziyamızdayıq, indi örnək ola bilər bizim bütün teleməkana. Ola bilsin ki, bizim, belə deyək də, yaxşı nümunələrin sayını çoxaltmaqla, o zəif nümunələrə örnək olmalı ki, bunu belə eləməyin, belə eləyin. Görürsünüz, bu daha yaxşıdır. İndi heç uzağa getməyək də, 60-cı illərdə, 50-ci illərdə bizim mahnılar var da, bəstələnmiş bəstəkar mahnıları var, estrada mahnıları var, belə deyək, nota alınmış klasik mahnıları. Görün, nə qədər gözəldir, nə qədər böyük auditoriyası var və o auditoriyada artır ki, əksilmir. Bugün məsələ bundan ibarətdir ki, sosial şəbəkələrdə kimlərsə bəzi fikirlər yazdı ki, bu mahnıları oxuyanlar cərimələnməlidir, onlar müxtəlif şəkildə cəzalandırılmalıdır kimi fikirlər də səsləndirilirdi. Bəs bunlar həqiqətə uyğundurmu? Ümumiyyətlə, hər hansı bir cərimə nəzərdə tutulurmu? Və yaxud da inzibati tədbirlər? Məsələ cərimənin tətbiqindən getmir. Bizi narahat edən bilirsiniz nədir? Əslində, mahnı söz, ifa və musiqi vəhdətində yaranan bir məsələdir. Burada sözün necə seçilməkdir, musiqinin bəstəçisindən söhbət gedir və ifa tərzindən söhbət gedir. Yəni, ifaçı deyə bilər ki, bəstədə problem var, bəstəkar deyə bilər ki, söz uğurlu deyil. Amma çox təəssüf ki, əgər siz nəzər yetirsəniz, görərsiniz ki, o mahnıların bəstəkarları əslində bugün DJ kimi fəaliyyət göstərən insanlardır. Çox təəssüf edirəm ki, bizim ifaçılarımız onlara müraciət edirlər və onların da təbii ki, musiqisi necə olacaq? Bugünkü, güya biz Avropaya inteqrasiyadan danışırıqsa, bu başqa bir xalqa məxsus olan söz və ifadələrin musiqimizlə sintezi deyil axı. Bizim ifaçılarımız olub ki, dünya şöhrətli ifaçılarımız bir çox ölkələrdə, başqa dillərdə, çox, elə bizim telemekanlarda da çox gözəl mahnı ifa ediblər və həmişə də bizim tərəfimizdən seviliblər. Amma bunlar Azərbaycan mahnısını Azərbaycan dilində oxuyurdular, digər mahnıları həmin başdan ayağa belə deyək, o dildə oxuyurlar. Cərmələr gəlincə demək istəyirəm ki, bizim məqsədimiz cərmələrin tətbiq olmağına getmək deyil. O yolda bizim məqsədimiz güclü təbliğat vasitəsilə ümumiyyətlə bunun qarşısının alınmasıdır. Evet. Biz arzu edirik ki, gələcəkdə heç bir mahnı monitorinqə cəlb olmasın və buna ehtiyac qalmasın. Bizim mədəniyyətimiz yüksək səviyyədə təmsil olunsun. Təşəkkür edirik, çox sağ olun və
Ümid edirik ki, artık böyle bayağı mahlara, yani dinleyiciler biraz azalar. Çok sağ olun. Qonaqlarımız isə Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzinin direktoru Profesör Sevinç Əliyeva ve Yazıçılar Birliğinin katibi, şair, tərcüməçi Səlim Baboğlu. Biz danışdıq mahnı mətinlərindəki, Babıllıoğlu bu arada, mahnı mətinlərindəki qüsurlar barədə danışdıq. Bugün dünyada bundan bağlı da elə müxtəlif mahnılar görürük ki, trendə düşür, bəziləri mənalı olur, ama bizim Azərbaycan musiqisi ənənəvi bir musiqidir ve daha keyfiyyətli musiqimiz gələcəyimizin zövqünü formalaşdırır. Tələsəri izləyirsiniz, kısa bir fasiləmiz var. Daha sonra devam edeceğiz.